Geçirik pikapların ölkəsində Chevrolet standına. Oy da bu nə dola? Bu nə hündürlükdür? Dəhşət bir şeydir. Yəni düz Azərbaycanda belə avtomobillər istismar olunmur, amma həqiqətən emosional bir söhbətdir də bu. Bu Silverado'dur, pikap Silverado. Bu isə oy. Yaxşı ki məndə geniş bucaqlıdır ya kamera. Hamısını göstərə bilirəm. LTZ versiyasında Silverado'dur. Yəni gəlib qapını açmaq üçün açırıq və oh çıxırıq. Bu onun salonudur. Dəhşətli bir şeydir. Sürətlər qutusu var burdadır. Ənənəvi pikap üslubunda. Hər şey kobud, düz bucaqlı dizaynda, amma brutal bir avtomobildir. Fikirləşdə düymələr falan. Amma bütün texnoloji sistemlər var ha. Bizə sürüləsi maşındır, yəni bu fermerlərin maşınıdır. Keçə görə Chevrolet-in başqa nələri var? Silverado idi, Trailblazer var, çox maraqlı avtomobildir. Sözün açıq Azərbaycana gəlmir. Amma vay. Sən buna bax. Suburban. Əjdaha. Trailblazer-ın kiçik bir versiyasını hazırlayıblar. Çox maraqlı bir söhbətdir bu. Aktiv adlanır. Trailblazer aktiv. Məsələn, Trailblazer daha böyük ölçülü bir avtomobildir. Amma iki rəngli olması ayrıca bir üstünlükdür. Yəni üstü ağ, alt hissəsində digər rəng və ya üstü qara və ya qırmızı rəngdə olmağı. Tamamilə fərqli bir his yaradır. Bu RS versiyasıdır. Nə ehtiyac yarandı buna, mən deyə bilmərəm, amma belə başa düşdüm ki, Chevrolet kompakt crossoverlər hissəyinə də bölməsinə bir gediş eləmək istəyir. Pis görsənmir əslində. Amma arxa faralar biraz yeni Tucson var idi. Yeni Tucson'da da bu cür arxa faralar var idi, amma gəlin mən sizə salonunu göstərim avtomobilin. Görək bu avtomobilin salonunda nələr var. Hə, salonu başqa cür işləyiblər. Salon iki rəngli işlənilib, oturacaq iki rəngdən ibarətdir. Okey. Əslində bu avtomobili teenagerlər üçün nəzərdə tutublar. Yəni, iri crossover ala bilmirsən Trailblazer, onun aktiv forması gənclərə yönəlik bir avtomobil kimi fokuslanır. İki rəngdən ibarətdir. Birinci klassikin üzərinə çəkilmiş dəri, ikincisi isə artıq plastikdir. Mexaniki sürətlər qutusudur. Yox, mexanika deyil, avtomat sürətlər qutusudur. Və klassik Chevrolet sükanı ilə. Arxada isə bax, belə bir oturacaqlar da hansı ki, 4 nəfər, 5 nəfər deyə bilmərəm, amma 4 nəfər rahat otura biləcəyi bir avtomobildir. Bilmirəm, Azərbaycana gələcək yoxsa yox və nə qədər tələbatlı olacaq, amma bizdə də crossover sevirlər, kompakt crossoverləri sevdiklərinə görə bəlkə də alarlar. Siz necə fikirləşirsiniz? Bu isə yeni Corvette 2020-ci il. Çox fərqli formada və fərqli dizayna malikdir. Kəvərəm. Çox maraqlı maşındır. Nəzərə alsaq ki, Corvette General Motors-un 53-cü ildən bəri istehsal edilən avtomobilidir. 53-cü il, təsəvvürsünüz, avtomobil neçə yaş var. Amma hər zaman konveyerdə olan bir avtomobildir. Çox gözəl xarici görkəmi var avtomobilin.
yeni karvet. Aslında yeni programla gömrüklər razılaşa bilsələr, çox Azərbaycanda çox bu sayda yeni avtomobillər olar. Və biz bu cür avtomobilləri şəhər yollarında görə bilərik.